Hər gün ən son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Xəbər verildiyi kimi, şənlik mərasimlərinin, toy, nişan, ad günlərinin keçirilməsi ilə bağlı vaxt və say məhdudiyyəti ləğv edilib. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqədar Şöbəsinin rəisi polis mayoru Ərşad Haciyevin açıqlamasında bildirilib ki, Sabaxtan mərasimlər üçün məlumatların icazə.eqov.az portalına daxil edilməsi ilə bağlı tələb də ləğv ediləcək. Sabaxtan şənlik mərasiminin keçirilən məkanın və ya müəssisənin sahibinin həmin obyekt daxilində fəaliyyət göstərən tədbirzalları, onların tutumu və çalışan işçi heyəti barədə habelə şənlik mərasiminin keçirilməsi tarixinə ən azı 5 gün qalmış. Mərasiminin keçirilmə tarixi, başlama və bitmə vaxtı Saat 00:00-dan keçməməklə qonaq sayı haqqında məlumatları icazə.eqov.az portalına daxil etməsi ilə bağlı tələb ləğv olunacaq. Nazirlər Kabinetinin 22 iyun 2021-ci il tarixli qərarında göstərilən bir sıra məhdudiyyətlər də aradan qaldırılacaq. Bugünkü qərarə əsasən səhərdən Azərbaycanda şəhrlik mərasimlərinin Döyün nişan, ad günləri və s. yarın keçirilməsində tətbiq edilən sayı və vaxt məhdudiyyəti ləğv olunur. Bununla əlaqədar yuxarıda qeyd olunan tərəf də ləğv edilir buna baxmayaraq yalnız etibarlı olan COVID-19-a qarşı peyvənd olunmağı təsdiqlənən peyvənd sertifikatı və ya COVID-19-dan sağalaraq immunitetə malik olmalarını təsdiqləyən sənədi yaxud COVID-19-a qarşı peyvənddə əks göstərişin müəyyən edən əks göstəriş sertifikatı olan şəxslər yaşı 18-dən aşağı olan şəxslər istisna olmaqla şənlik mərasimlərində, toy, nişan, ad günlərində və s. də iştirak edə biləcəklər. O cümlədən şənlik mərasimlərində Digər tərəflər girişlərdə COVID-19 pasportlarının təqdim olunması, qapalı yerlərdə maskadan istifadə də qüvvədə saxlanılır. Daxili İşlər Nazirliyinin rəsmi olub bu barədə vurğulayıb